Hər fəslin özünə məxsus gözəlliyi var. Və dünyanın hər yerində insanlar həm fiziki, həm də mənən istirahat etmək, əylənmək, o cümlədən sağlamlıqların qayğısına qalmaq üçün təbiətin bəxş etdiyi nemətlərdən bax, bu fəsillərdə faydalanırlar. Qarşılığında isə bizdən yalnız bir şey tələb olunur. Ehtiyatı əldən verməmək, diqqətli olmaq. Yəni təbiət özü daxilən şıltaq olduğu üçün insanların eyni cür davranışını, bir anlıq büdrəməsini bağışlamır. Elə yay aylarında, havalar istilənəndə rast gəldiyimiz mənzərə, yəni suda boğulma hallarının artması buna əyani misaldır. Dəniz mövsümü başlayanda, xüsusilə də son günlər bu cür xəbərləri, bu cür üzücü xəbərləri tez-tez eşidirik. Sual edirik, səbəb nədir və kimin günah payı daha çoxdur? Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, çıxışa doğru da müzakirə vaxtıdır, qonaqlarımızın iştirakı ilə. Kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin İctimaiyyətlə Əlaqələr və Təbliğat Şöbəsinin rəisi Daxili Xidmət Mayoru Akşin Əlli. Akşin mənim xoş gördük. Bakı şəhəri təcrübə təxirə salınmaz tibbi yardım stansiyasının həkimi Zülfiyə İsmailova. Zülfiyə xanım sizə salamlayırıq. Vətəndaşların sosial rifahı naminə İctimai Birliyinin sədri İradə Rızazadə. İradə xanım sizə xoş gördük aramızda. Və Sağlamlıq və Əməyin Təhlükəsizliyi üzrə ekspert Orxan Musayev. Sizə xoş gördük. Hörmətli qonaqlar, hər biriniz xoş gəlmisiniz. Aktual bir mövzunu, xüsusilə də yay mövsümündə aktuallığını bir qədər də artıran bir məsələni müzakirə edirik. Elə ötən gün bununla bağlı iki xəbər qarşıma çıxdı. Sumqayıtda bir üzücü hadisə baş vermişdi. Ana və övladı suda boğularaq həyatını itirmişdi. Digəri isə bölgələrimizdən birində idi. Yay mövsümündə bu cür xəbərləri təəssüf ki, çox eşidirik. Ona görə də biz öz fəaliyyətimizi daha aktiv faziyə keçirməliyik ki, maksimum dərəcədə bu cür halların qarşısını alaq, insanlara da maksimum dərəcədə bu cür hadisələrdən sığortalayaq. Hər birinizdən əvvəla soruşmaq istəyirəm. Artıq Akşin müəllim, demək olar ki, bir aydır ki, dəniz mövsümünə start verilib. Real durum nədən ibarətdir? Bak, bir aylıq zaman məsaməsində ortaya çıxan real mənzərə bizə nəyə deməyə əsas verir? Təşəkkür edirəm dəvətiniz üçün. Ortaya çıxan real mənzərə bizi ona deməyə əsas verir ki, biz nəzarət olunan çimərliklərdən istifadə etməliyik. Zülfiyyə xanım, sizin fikirləriniz. Yəni siz birbaşa olaraq bu cür belə deyək, bədbəxt hadisələr zamanı hadisə yerində olursunuz və səbəblərini də araşdırırsınız, yəni dərhal bir həkim olaraq bilirsiniz. Sizin müşahidələriniz nə deyir? Minnətdaram təklifiniz üçün. Bilirsiniz, hal-hazırda bütün dünyada il ərzində 150 min insan suda boğularaq həyatını itirir. Yəni, bu həmişə aktual bir mövzu olubdur. Bəli. Ancaq suda boğulmalarda, yəni hər şey nəzərə alınmalıdır. Suda boğulma çox səbəblərdən baş verə bilər. Suda kəskin miyokard infarktı, qeyri-düzgün qidalanma, psixoemosional gərginlik, sonra suda üzərkən, çimərkən onun qaydalarına riayət etməmək, soyuq dəymə, zəiflik, üzməyi bacarmamaq. Bəli, bütün bunlar hamısı suda boğulmaya səbəb olur. Yəni, burada müəyyən bir hissə, müəyyən bir hissə yox. Deyərdim ki, çox faizi insanların özlərinə düşür. Bir dəqiqəlik təxminən çıxışınızda müxtəlif istiqamətlərə, müxtəlif məqamlara toxundunuz və bunların hər biri də ayrı-ayrılıqda üzərində dayanaraq təhlil tələb edir. Təbii ki, verilişimizin irəliyən dəqiqəsində bu məsələlərə ayrıca toxunacaq. İradə xanım, bugün ölkəmizdə bütün istiqamətlərdə həyata keçirilən tədbirlərin ana xətti məhz vətəndaş rifahının yaxşılaşdırılması, vətəndaş maraqlarının təmini, bilavasitə də onların sağlamlıqlarının qorunmasıdır. Bu istiqamətdə ardıcıl olaraq biz mütəmadi tədbirlərin həyata keçirildiyinə şahid edirik. Amma gəl gör ki, hər il aşağı-yuxarı eyni səviyyədə bu cür suda boğulma hallarına rast gəlirik. Bu ilə baxsaq, sizin nəzər nöqtəniz bizə nəyi deyir?
Bilirsiniz, yani bu elə bir mövzudur ki, hər il bu mövsümdə mütləq bax belə bir hadisələr olur, amma bir nəticələr çıxartmaq lazımdır. Və mən deyərdim ki, daha çox deyək ki, gənclərimiz biraz bilirsiniz də gəncdir. Stimulla və s. suya girəndə heç bir zaman düşünmür ki, mən nə isə burada hansısa sərhəddən o yana keçməməliyəm. Sonra insanların biraz bilməmdiyi var. Eyni zamanda bir mariflənmə işlər daha çox getsə yaxşıdır. Mən düşünürəm bizim ki, bu üçüncü müəyyən, bəli, müəyyən dövlət qurumları ilə bizim qeyri-hökumət təşkilatlarının bir əməkdaşlığı olsa, məncə bu məsələlər biraz daha da azala bilər. Və bir çox problemlər var, inşallah indi danışacağıq. Orxan müəllim, elə bir zamana gəlib çıxmışıq ki, artıq belə deyək, düz yolda belə atdığımız addımlara fikir verməliyik. Öz təhlükəsizliyimizi qorumalıyıq. Bəzən öz məsuliyyətsizliyimiz səbəbindən, bəzən də yan təsirlərdən səhətimizlə bağlı hər hansısa bir təhdidlər formalaşa bilir. Ələ xüsus da suda. Mən çıxışımın əvvəlində qeyd etdim, təbiət özü daxilən şıltaqdır deyə digər şıltaqları qəbul etmir. Bu bir ay müddətində hansı bu cür hallarla haqqında bəhs etdiyimiz məqamlara rastlaşmışız? Ümumiyyətlə, son dövrlər bizə təqdim olunan statistika onu göstərir ki, bu çimərlikdə təhlükəsizliyi ilə bağlı tədbirlərin daha geniş miqyasda aparılmasına ehtiyac var. Ümumiyyətlə, təhlükəsizlik tədbirlərinin və risklərin, ümumiyyətlə, təhlükəsizliyi ilə bağlı risklərin minimuma indirilməsi üçün tədbirlər kompleks şəkildə aparılmalıdır. Yalnız bu halda biz effektiv nəticəyə nail ola bilərik. Yəni, təhlükəsizliyimizə biganəlik gec-tez bədbəxt hadisələrə səbəb olur. Aydındır. Akşam müəllim, yay mövsüm başlayıb. Təbii ki, hər bir vətəndaşımızın, elə bizim də haqqıdır ki, ölkəmizin o coğrafi gözəlliklərindən faydalanaq, təbiətin bizə bəxş etdiyi nemətlərdən yararlanaq. Dəniz mövsümüdür, təbii ki, gedirik, istirahat edirik ailəmizlə, yaxınlarımızla. Əvvəla, hər bir vətəndaş dənizə gedərkən nəyi bilməlidir? Və xüsusilə bu məqama diqqət ayırmağınızı rica edərdim. Çimərliklər deyəndə biz çimərlikləri neçə yerə bölürük? Xüsusilə nəzarət faktoru baxımından. Təşəkkür edirəm bir daha sualınız üçün. Əvvəla onu qeyd etmək istərdim ki, çimərliklərin mövsümə hazırlığı ilə əlaqədar olaraq Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidməti tərəfindən illərdir qabaqlayıcı tədbirlər görülür. İlkin olaraq yerli icra nümayəndələrinin iştirakı ilə aprel ayından etibarən sahil boyu ərazilərdə monitorinqlər təşkil olunur. Həmin bu monitorinqlərin əsas məqsədi çimərlik üçün əlverişsiz və təhlükəli ərazilərin müəyyən edilməsidir. Və hətta bu kimi ərazilərin insanlar üçün əl çatan olmaması üçün adiyyəti dövlət qurumları ilə birlikdə işçi müşavirə keçirilmiş və bu müşavirədə konkret olaraq qurumlara müvafiq tapşırıqlar verilmişdir. Nəzarət olunan çimərliklərdə və İdeya İctimai Birliyinin təşəbbüsü ilə yaradılmış Bakı şəhərinin Qaradağ, Səbail, Sahil qəsəbəsində. Daha sonra Səvdən məsələn 6. Bəli, bəli, 6 ictimai çimərlikdə xidmət tərəfindən sualtı müayinələr həyata keçirilmişdir. Bildirirəm ki, çimərliklərin təşkili məsələlərində ən vacib məqamlardan biri məhz sualtı müayinələrin həyata keçirilməsidir. Bilirsiniz ki, Xəzər dənizi coğrafi baxımından mürəkkəb bir relyefdə yerləşir. İlin təxminən 250 günü küləklərlə müşahidə olunur. Məhz küləklər nəticəsində sualtı relyefdə müxtəlif proseslər baş verir. Sualtı axınların sürətində artımlar olur, çuxurlar əmələ gəlir. Hətta mən deyərdim, son dövrlər Xəzər dənizinin tərəddüdü nəticəsində səviyyə müəyyən qədər aşağı inmişdir. Axşam, bu məqama təbii ki, toxunduz. Burada bir maraqlı nüans da var. Bəzən biz vətəndaşlar ötən il hansısa çimərliyə getmişik, elə zənn edirik ki, biz bir müddətində həmin çimərliyi necə qoymuşuqsa, növbət dəfə gedəndə də elə olacaq. Sanki bir il ərzində heç bir şey dəyişməyib.
Amma siz qeyd edirsiniz ki, 250 gün küləkli hava şəraiti müşahidə olunur və bu da təbii ki, onun reliefində müəyyən dəyişikliklərə gətirib çıxara bilir. Bəli, həm reliefində dəyişikliklərdən əlavə müxtəlif yad cisimlərin, daş qaya parçalarının, dəmir beton qalıqlarının sahil zolaqlarına daşınması prosesi baş verir ki, bu amillər də birbaşa insan həyatı üçün təhlükədir. Məhz bu təhlükənin biz vaxtında qarşısını almaq üçün dağılıcılar vasitəsilə müayinələr həyata keçirdirik və bu kimi maneələr də aşkarlandıqda həmin ərazilərə xüsusi məlumat verici lövhələr yerləşdirilir. Eyni zamanda çimərliklərdə üzmə sərhədini müəyyən edən nişanlar quraşdırılır. Bunlar adətən 1 metr 75 santimetr dərinlikdə quraşdırılır və həmin bu deməli, nişanlardan dənizə doğru üzmək qadağan olunur. Daha sonra çimərliklərdə istirahət edən vətəndaşların təhlükəsizlik qaydalarıyla bağlı maarifləndirilməsi üçün xüsusi məlumat verici lövhələr yerləşdirilir. Eyni zamanda xilas etmə texnika və vasitələr işlək vəziyyətə gətirilir və xidmət iyun ayının 15-dən etibarən gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Bəli. Baxın, bunlar hamısı belə deyək, ümumilikdə bir kompleks təhlükəsizlik tədbirləridir və bu təhlükəsizlik tədbirləri bayaq da qeyd etdiyim kimi bizim nəzarət etdiyimiz ərazilərdə və ictimai çimərliklərdə baş verir. Daha doğrusu bu çimərliklərdə həyata keçir. Çünki belə deyərdim, biz xidmət olaraq dövlət tərəfindən nəzarət olunan və yaxud dövlət tərəfindən yaradılmış çimərliklərdə fəaliyyət göstəririk. Aydındır. Digər çimərliklərdə hansı mənzərə ilə qarşılaşırıq? Əgər qeyri-çimərlik zonasına üz tutsaq, bizi nələr gözləyir? Təbii ki, bunlara da toxunacağıq. Zülfiyyə xanım, düzdür, hadisə baş verəndə bir dəfə baş verir və heç kəs də baş verə biləcək hadisələrdən sığortalanmayıb. Amma bizim bilməyimiz, məlumatlı olmağımız bəzən elə bir məqamda dadımıza yetişir ki, biz baş verə bilən o təhlükəli situasiyadan çıxırıq. Bunun üçün də az öncə qeyd etdiyim kimi bilməliyik, doğru bilməliyik. Bu doğru bilmək, doğru və ya yanlış nədir? Bunu da aid etmək indiki dövrdə, xüsusilə də informasiya bolluğunda çətindir. Ona görə birbaşa olaraq sizdən soruşuram. Suda hansı hallarda boğulma baş verir? Yəni, hansı situasiyalar bir şəxsin həyatı üçün risk formalaşdırır? Bilirsiniz, bayaq da qeyd elədim, suda boğulma müxtəlif səbəblərdən ola bilər. Yəni, bu avtomobil qəzasından, deməli, qəza nəticəsində suya düşən insanın boğulmasından, deməli, başlayaraq, yenə dedim, yəni ürək qan damar xəstəlikləri olan insanlarda kəskin hal kimi suyun təsirindən deməli boğulma baş verə bilər. Sonra alkoqol qəbulu, narkotik qəbulu, bütün bunlar hamısı suda boğulmaya gətirib çıxara bilər və bir də suda, yəni suda qeyri-düzgün qanunlara riayət etməmək. Suda boğulmaya gətirib çıxara bilər. Və bu da, deməli, hamımız bilirik ki, suda boğulma zamanı hər bir kəsin yanında, zərər çəkənin yanında heç bir tibbi briqada olmur. Zərər çəkənin yanında... Və bunun özü də mümkün deyil, bəli, mümkün deyil. Hər kəsin yanına bir nəfər nəzarətçi bəli, yəni, mümkün deyil. Ona görə suda boğulan insanın şəxsin yanında ətrafda, belə deyək, yad insanlar olur. Və onların göstərdiyi yardım zərər çəkənə ilkin yardım kimi qiymətləndirilir. Suda adətən boğulma zamanı neçə dəqiqə intervalında yardım edilməlidir? Hə, bu belədir ki, deməli, isti aylarda 6 dəqiqə müddətində əgər deməli, beyin ölümü baş verə bilər. 6 dəqiqə müddətində. Bəli, əgər suda boğulan şəxsin yanındasan və ilkin dəqiqələrdən yardım edirsənsə, suda boğulanın 90% geri dönüşü vardır. Bəli. Əgər bu 3-4 dəqiqə keçirsə və bizim haradasa 2 dəqiqəmiz qalırsa, burada həyatda qalma ehtimalı 1-3% arasında olur. Aydındır. Və siz tibbi yardımdan qeyd etdiniz. Təbii ki, burada biz bir neçə cür qruplaşma apara bilərik. Həm suda olan zaman ilkin tibbi yardım necə göstərilir, sudan kənarda necə göstərilir. Bəli, təsadüfi insanlar necə göstərə bilər ilkin yardımlar. Bəli, bunu da qaydalarına sizinlə bircə toxunacaq. Eradə xanım, siz necə düşünürsünüz? Bax, bu cür halların artmasına səbəb insanların daha çox məsuliyyətsizliyidir, yoxsa nəzarətsizlik? Az öncə hansı ki, Akşin müəllim həyata keçirilən nəzarət tədbirlərini söylədi. Burada mən deyərdim ki, hər iki məsələdir. Çünki məsuliyyətsizlik də var, biraz insan gərək özü də düşünə. Amma eyni zamanda indi Akşin müəllim dedi, bəli, dövlət qurumu deyək ki, müəyyən nəzarəti aparır müəyyən işləri. Amma təbii ki, dövlət qurumunun o qədər gücü çatmaz ki,
o əhalini o qədər bir həm maarifləndirsin, yaxud da bir müəyyən orada aksiyalar keçirsin və s. Və insanların, bilirsiniz ki, beynində həkk olunur da, əgər nə isə keçilir. Mən ümumiyyətlə elə çıxışın əvvəlində də dedim ki, dövlət qurumları bilavasitə düz indi Akşı mənim dedi ideya ictimai birliyindən əlaqədar, amma bu çox mən düşünürəm azdır. Çünki var ictimai birliklər, hansılar bu sahədə, istərsə bu sahədə, istərsə tibbi sahədə, çünki istiqamət olan bir neçə növdə olan qeyri-hökumət təşkilatları var. Hansılar burada həm maarifləndirmə işləri apara bilər, həm o insanlara yeri gələndə o, bir vaxt yadınızdadır, biz hər yerdə öyrənirdik birinci ilk yardımı necə göstərmək. İndi o biraz zəif gedir, gəlin qəbul edək. Amma belə yerlərdə deyək ki, o müəyyən könüllərimiz də ola bilər. Yəni, ictimai birliklərin öz könülləri də var. Bunlardan istifadə olunsa və bu birgə işlər aparılsa, mən düşünürəm ki, gələn il deyək ki, bax, bu il bu iş aparılsa, gələn il görəcəksiniz ki, bu proses daha bu problemlərlə daha az üzləşə biləcək. Zülfiyyə xam, İradə xam qeyd etdi ki, ötən illər maarifləndirici tədbirlər daha çox aparılırdı. Bu il bir qədər azalma müşahidə olunur. Yox, maarifləndirmə işlər elə əvvəldən də İlkin tibbi yardımla bağlı. Qeyri-hökumət təşkilatlar tərəflərindən, yox, ilk yardım o Zülfiyyə xam dediyinə və Akşın müəllim dediyinə də ki, Fövqəladə Hallar Naziri daha çox bu məsələlərə, əgər qeyri-hökumət təşkilatları ilə birgə fəaliyyətini qursa, inanın ki, mən söz verirəm ki, bu məsələlər daha çox azala bilər. Aydındır. Orxan müəllim, təhlükəsizlik məsələsi ilə bağlı çimərlik seçimi zamanı vətəndaşlar nələrə diqqət etməlidirlər, hansı nüansları bir-bir gözdən keçirməlidirlər ki, onların sağlamlıqları üçün təhdid yaranmasın? Ümumiyyətlə, su obyektlərindən istifadə, su obyektlərindən istirahət və idman üçün istifadə haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin 1998-ci ildə qəbul edilmiş 216 nömrəli qərarı var. Hal-hazırda bütün bu danışılan təhlükəsizlik tədbirləri, ümumiyyətlə, çimərliklərin təşkilli idarə olunması hamısı bütün müvafiq qeyd elədiyimiz qərarla tətbiq olunur və qərarla idarə olunur. Lakin ona da nəzər salmaq lazımdır ki, bu qərar 24 il bundan qabaq qəbul edilib və onun qərarın təkmilləşdirilməsinə mütləq qaydada ehtiyac var. Çünki 24 il müddətində çoxsaylı dəyişikliklər baş verib, müəyyən hüquqi normativ aktlar yenilənib, yeniləri qəbul edilib. Ona görə bu məsələnin üstündə işləməyə ehtiyac var. Həmçinin həmin qərarda qeyd olunub ki, bayaq Akşın müəllim də qeyd elədi, çimərliklə daxil olarkən sahil istiqamətindən maksimum dərinlik 1.75 metr olmalıdır. Uşaqlar üçün bu dərinlik 0.4-0.5 maksimum 0.7 metr olmalıdır. Yəni, uşaqlar da valideyn nəzarəti olmadan çimərliyə daxil olmamalıdırlar. Lakin bu dediyimiz qaydalar, bu dediyimiz qərarlar təkcə nəzarət olunan çimərliklərə aid edilir. Nəzarət olunmayan çimərliklərdə heç bir nəzarət mexanizmi yoxdur. Yəni, statistikaya nəzər yetirsək, biz şahidi oluruq ki, bütün demək olar ki, baş verən bədbəxt hadisələr adicə bu mövsüm ərzində hamısı nəzarət olunmayan çimərliklərdə baş verib. Qeyri-çimərlik ərazilərində. Bəli. Düşünürəm ki, nəzarət olunmayan çimərliklərin özünə də bir nəzarət mexanizmi düşünmək lazımdır. Akşı müəllim, necə təşkil etmək olar bunu? Biz bilirik ki, siz də çıxışınızda qeyd etdiniz. Qeyri-çimərlik olan ərazilərdə, zonalarda daha çox bu cür hallara rast gəlinir. Əvvələ onu soruşmaq istəyərdim ki, nəyə əsasən bu təyinat aparılır? Yəni, bu ərazi, məsələn, dənizin bu hissəsi qeyri-çimərlik olan ərazidir. Bu təyinat nəyə əsasən aparılır? Və həmin ərazilərdə də bir nəzarətin təşkili üçün hansısa bir prosedurların tətbiqinə başlanıla bilərmi? Ümumiyyətlə, biz aydınlaşdıraq ki, nəzarət olunmayan ərazilər hansı ərazilərdir? Bəli, bəli. Biz həm maarifləndirmə tədbirlərində, müşavirələrdə, eyni zamanda müsahibələrimizdə də vətəndaşların diqqətinə çatdırırıq ki, onlara bir çağırış edirik ki, əgər hər hansı bir çimərlikdə xilas edicilər yoxdursa, bu həmin ərazidə təhlükəsizlik tədbirlərinin görülmədiyini və bu ərazilərdə hər hansı bir bədbəxt hadisə baş verəcəksə, köməyə yardım edən heç kim olmayacaqdır. Düzdür, biz xidmət olaraq 24 saat fasiləsiz xidmət aparırıq. Yalnız bilirsiniz ki, sulardan xilas olunma üçün saniyələrin önəmi çox vacibdir. Bəli. Və bəzən olur,
təxminən bizim məntəqələrimizdən 5 kilometr, 6 kilometr aralı bir hadisə baş verir. Artıq biz ora çatana qədər, həmin vətəndaşı xilas edənə qədər müəyyən artıq vaxt itkisi deməkdir. Bu baxımdan saniyələrlə mübarizə prosesi. Bəli. Və insanlar bu mənada da biraz diqqətli olmalıdırlar. Bəzən olur, məsəl üçün, insanlar düşünür ki, hardasa bir su kütləsi varsa, biz oradan rahatlıqla istifadə edə bilərik. Bu yanaşma tamamilə səhvdir. Ona görə səhvdir ki, suyun altında baş vermiş proseslərdən heç kim xəbərdar deyil. Bəzən olur, biz eşidirik, kimsə suya baş vurur, suda müəyyən zədələr alır, su axınlarına düşür və s. Bu kimi yəni problemləri biz eşidirik. Hətta el arasında bir deyim var ki, burulğana düşdü. Bəli, bəli, bəli. Bu kimi yəni, məqamlar, təhlükəli amillər var. Və əgər hər hansı bir ərazidə, belə deyərdim, bir nəzarət edən bir qurum yoxdursa, bu heç də o demək deyil ki, yəni, biz rahatçılıqla buradan istifadə edə bilərik. Ümumiyyətlə, biz mövsüm qabağı, mən bayaq qeyd etdim, müşavirələr keçirdirik nəzarət olunmayan ərazilərlə bağlı. Burada həmin o ərazilərə giriş-çıxışın qarşısının alınması üçün qurumlar tərəfindən, adiyyəti icra hakimiyyətləri tərəfindən müvafiq tədbirlərin görülməsi tövsiyə olunur. Məsəl üçün, hər hansı bir əraziyə, təhlükəli ərazidirsə, ora müəyyən bir maariflendirici, məlumat verici lövhələrin yerləşdirilməsi. Ancaq həmin ərazi nəzarətsiz olduğundan o lövhələrin də orada qalma müddəti bir o qədər də çox olmur. Axşamam, ola bilərmi ki, yəni təbii ki, təklif kimi irəli sürürəm, orada hər hansısa bir məntəqə yaradılsın. Biz bilirik ki, aşağı-yuxarı çox deyil o cür ərazilərin sayı. Yəni orada bir məntəqə yaradılsın, ora bir nəzarətçi təyin olunsun və o nəzarətçi belə deyək, əyani formada insanları gələndə, yəni bu ərazi keçmək olmaz və yaxud da ki, hansısa digər tədbirlər həyata keçirilsin. Bir çox hallarda etiraf edək ki, vətəndaşlarımız həmin lövhələri görürlər. Elə sadəcə lövhə olaraq, üzərindəki nə olduğunu da oxumurlar. Keçirlər, gedirlər, belə deyək də, öz bildiklərini yenə oxuyurlar. Burada iki məqam var. Biri var, deməli, ərazinin çiməli operatorları tərəfindən icraya götürərək istifadəsi. Biri də var, sırf nəzarətsiz bir ərazi, boş bir sahə. Adətən boş, nəzarətsiz bir sahələr sualtı reliefi çimərlik üçün yararsız olduğundan orada çimərliklər təşkil olunmur. Yəni, kimsə düşünməsin ki, bu ərazi boşdur, mən rahat gedib həmin ərazidən istifadə edəcəm. Məsəl üçün, bu yaxınlarda Bilcək qəsəbəsinin ərazisində bir nəzarətsiz ərazi var. Həmin əraziyə biz baxış keçirdik və baxış zamanı müəyyən oldu ki, həmin ərazidə, deməli, sahildən artıq girişdə 2 metr dərinlik var. Bu da qaydalara uyğun ziddir. Eyni zamanda su altında qayalıqlar var, daşlıqlar var. Yəni, heç də o demək deyil ki, əgər bu ərazi boşdursa, mən oradan rahatlıqla istifadə edə bilərəm. Mən bir statistik məlumata da toxunmaq istəyirəm. Deməli, bu il 65 nəfər mövsümdə olmaqla ümumilikdə 91 nəfər sulardan xilas olunub. Bizim xilas edicilərimiz tərəfindən və nəzarət etdiyimiz çimərliklərdə ölümlə nəticələnən hadisə qeydə alınmayıb. Səhv etmirəmsə, bu rəqəm ötən 227 idi mövsüm. İlin sonuna doğru əlbəttə ki, bu rəqəmlər dəyişiləcək. Ancaq bu rəqəm yenə də onu deməyə əsas verir ki, biz nəzarət olunan çimərliklərdən istifadə etsək, bizə artıq başqa nə isə fikirləşməyə ehtiyac yoxdur. Və unutmamalıyıq ki, biz çimərliklərə nə üçün gedirik? İstirahət üçün. Yəni, çimərliklər yarış meydançası deyil. Çimərliklər sırf istirahət üçün nəzərdə tutulmalı və həmin nəzarət olunan çimərliklərdə qoyulmuş qaydalara, xilas edicilərin tələblərinə əməl etsək, heç bir bədbəxt hadisədə baş verməyəcəkdir. Yəni, hətta belə bir obrazlı şəkildə desək, qeyri-çimərlik ərazilərin hamısına da bir sədd çəkmək də olmur ki, yəni, vətəndaş görməsin. Sadəcə burada bir qədər həmin vətəndaşın üzərində məsuliyyətli olması tələb olunur. İradə xanım, bax, burada qeyd olundu. İstəyirəm, mən bir məsələyə toxunam. O zaman mən sual verim, sonra fikrinizi davam etdirin. Olar mı? Bu qədər çimərliklər var. Adi İctimai Birliyi tərəfindən 6 çimərlik, məsələn, müxtəlif istiqamətlərdə yaradılıb, vətəndaşların ixtiyarına verilib və bildiyim qədərlə ödənişsizdir tam olaraq. Digər yerlərdə də bu cür çimərliklər var. Yəni, bu cür şərait yaradıldığı təqdirdə vətəndaşlar niyə yenə də israr edərək o qeyri-çimərlik ərazilərinə gedirlər, üstünlər. Bunun səbəbi nədə görürsünüz? Birincisi, mən nəyə toxunmaq istəyirdim? Düzdür, sizin də dediniz ki,
ödənişli deyil. Ama belə götürək ki, bir çox yerlər, harada ki artıq doğrudan da orada təhlükə olmaya bilər. O yerlər, hətta elementar bir gedirsən, 5 manat gərək ödəyəsən, 10 manat gərək ödəyəsən. Mən hələ o yüksək qiymətləri demirəm. Yəni, insanlar bundan qaçır. Əlbəttə, indi imkanı yoxdur və s. suyu da görür, gedir orada cimə və bu məsələ problem olur. Ona görə mənə də çox maraqlı olardı ki, biz özümüz deyək ki, bilək və bu marifləndirmə işini aparmaq üçün, insanlara çatdırmaq üçün bilək ki, görək nə qədər deyək ki, ödənişsiz var elə çimərliklər, hansı zonalardadır ki, biz onları, yaxud da bir broşurlarınız olsun və s. biz onları çatdıra bilək. Qaldı ki, insanların biraz öz məsuliyyəti məsələsi. Deyək, mən əvvəldə də dedim o gənclərimizdə, düşünür ki, elə sudur, amma heç təhlükəni gözünün qabağına almır. Deməli, bunlarla da daha çox bu söhbətlər getməlidir. Onlar bilməlidir ki, orada bax, o təhlükə nədədir? Baxın, Akşam müəllim deyir, mən qulaq asıram və doğrudan da orada bilmədiyimiz şeylər var ki, birdən 2 metrə dərinlik olur, ya haradasa bir qayalıq olur. Deməli, bu məsələlərdə... Özə birdən-birə baş verir, Radə xanım. Gedirsən suyun içərisindən, birdən-birə ayağın düşür. Yəni, aparır. Deməli, insan əgər öz həyatına qiymət verirsə, özünü istəyirsə ki, bax, belə bir təhlükələrə gəlib çıxıbmasın, həyatını beləliklə suyun içərisində və beləliklə qutarsın. Ona görə mən düşünürəm ki, biraz insanlar gedəndə dənizə buna mütləq fikir verməlidir ki, hansı zonadadırlar və doğrudan mı, bax, burada təhlükə yoxdur. Plakatlar varsa daha yaxşı, biraz insanlar gərək hər bir şeyə biraz diqqət yetirsinlər ki, görən orada nə yazılıb, əgər yazılıbsa belə, amma oxumurlar da. Yəni, gəlirlər, keçirlər, elə bilirlər. Mən düşünürəm ki, insanlar bunu ehtiyatlanmalıdır. Elə hər bir ailədə öz gəncini gedəndə ki, o suya da, bax, o ehtiyat məsələlərini mütləq deməlidir. Bunu gərək çəkinsinlər. Siz qeyd etdiniz, İradə xanım, qeyd etdiniz ki, müəyyən miqdarda, məsələn, gedirsən, 5 manat, 10 manat, 20 manat, 25 manat, yəni tələb olunur giriş üçün. Amma seçim çoxdur axı. Yəni, biz digər çimərlilərin də adını qeyd etdik ki, onlar tam ödənişsizdir. Yəni, bu imkana uyğundur. Yəni, seçim imkana uyğundur. Hər bir vətəndaş istəsə imkanına uyğun 30 manatlıq gedib çimərliklərə də üzə bilər, istirahatini təşkil edə bilər. 10 manatlıq çimərlikdə də, yəni, və yaxud da ki, pulsuz yerdə də. Bu seçimə uyğundur. Belə bir seçim olması bütün dünyada belədir. Məlumat gərək verilə bilinə. Yəni, insan əgər bilmirsə, bu günləri biz gedəndə deyək ki, ən minimal 5 manat deyək. 10 deyir, sonra kimsə gəlir 5 manat. Amma bu məlumat verilməlidir. Bunu bilmirsə, o əlbəttə gedəcək, haranı bilir. Gəlin görək, vətəndaşlarımız nə düşünürlər? Onlar hansı çimərliyə gedirlər və çimərlikdə olan zaman su ilə bağlı hansı davranış qaydalarına bilirlər, hansı təhlükəsizlik qaydalarına bələddirlər? İzləyək. Çimərlik mövsümün başlayandan ölüm gözlə qaş arasındadır fikrini tez-tez eşidirik. Buna səbəb isə çox zaman əməl etmədiyimiz təhlükəsizlik qaydalarıdır. Görəsən, paytaxt sakinləri üz tutduqları çimərliklərdə təhlükəsizlik qaydalarına necə əməl edirlər? Ümumi təhlükəsizlik qaydalarına əməl etməliyik. Yəni, düşünürəm ki, qadağan olan yerlərə getməmək, orada olan şarları keçməmək, içkili dənizə girməmək. Yəni, ümumi təhlükəsizlik qaydalarına riayət etsək, hamı üçün daha yaxşı olur. Orada şarələr var da, o şarələri keçmək olmaz. Ondan sonra şarlar falan qoyulub da, onları keçmək olmaz. Yəni, çox dərin yerlərə getmək olmaz. Yəni, hər nə qədər yaxşı üzə bilsən də, yəni ki, hadisə bir dəfə olur, belə deyim də. Mən Novxanda çimərliyindən istifadə edirəm, hələ bir dəfə getmişəm. Bir də ki, çimərlik o adam getməli ki, o üzməyə bacarmalıdır, mütləq. Üzməyə bacarmalıdır. Az yaşlı uşağı diqqətsiz bıraxmaq olmaz. Cavan oğlandı, məsələn, fikir versin ki, bu spirtli içki qəbul edib, dənizə girir. Onun yanındakılar onu tutmalıdırlar, qoymamalıdır ki, sən içkilisən, sən ölümə gedirsən. Buna riayət eləmək lazımdır. Məncə, vətəndaşlar özləri məsuliyyətdə olmalıdır. Öz təhlükəsizliklərini özləri düşünməlidir birinci növbədə. Daha sonra isə dövlət tərəfindən sözsüz ki, qayıqlar, təlim olunmuş insanlar. Məncə, çimərlikdə ən əsasən valideynlər gedərkən uşaqları nəzarət eləməlidirlər. Çünki bəzi qadağan olmuş yerlər var ki, ora heç getmək olmaz. Adətən uşaqlar gedirlər və dənizdə olan şarlar, yəni onlar ki, xəbərdarlıq bizə bildirir, ora getmək olmaz, o tərəflərə getməmək lazımdır. Və əgər üzməyə bilmiriksə, bəzi üzmə alətlərindən, qolcuqlardan falan istifadə eləmək lazımdır. Dənizdə davranış qaydalarına düzgün riayət olunmalıdır. Şit zarafatlar falan, yəni dənizdə yeri yoxdur. Çünki hal-hazırda qlobal problemlərlə bağlı dəniz geri çəkilir və istəsək də istəməsək dənizdə yamalar falan olur. Yəni, onun üçün məncə dənizdə davranış qaydalarına xüsusi diqqət etilməlidir.
diqqətsizdirlər, riayət eləmirlər, oradan o tərəfə keçmək olmaz, keçirlər. Cavanlardır, risk eləyirlər, ona görə də ölüm halları baş verir. Mən heç istəmirəm belə hallar olsun. Hamı diqqət eləsin, riayət eləsin hamı. Məsuliyyətlə yanaşsınlar. Bəli, izlədik Zülfiyyə xanım. Bir çox məqamlar oldu və orada diqqət çəkən nüanslardan biri də davranış qaydaları ilə bağlıdır. Bir davranış qaydaları və bir də hadisə zamanı necə davranmalı olduğumuzu biz yaxşı-yaxşı qavramalıyıq. Adətən bir çox hallarda qeyd etdi bir orta yaşlı vətəndaşımız üzə bilməyən suya getməməlidir. Xüsusilə də üzməyi bilməyən şəxslərin suda boğulmaq ehtimalı daha da böyükdür. Yəni, hadisə zamanı necə davranmalıyıq? Xüsusilə də suyun içərisində olan və boğulma təhlükəsi ilə üzləşən vətəndaşa, yanında olan sıravi bir vətəndaş necə ilkin reaksiya göstərməlidir? Onlar necə davranmalıdır? Suda necə kənara çıxarmalıdır? Bu çox sualı suallardır. Bəzən bu suallardan birinin cavabı tapılmadığı üçün yanlış bir addım, yanlış bir hərəkət həmin şəxsin ölümünə səbəb ola bilər. Aydınlaşdırmaqda məncə böyük fayda var. Bəli, ancaq onu bir də təkrar eləmək istəyirəm ki, çıxışlardan da gördünüz, eyni fikir təsdiqlənir ki, burada insanların məsuliyyətsizliyinin üzərində düşür. Yəni, hər bir şəxs fərdi olaraq öz təhlükəsizliyini təmin eləməlidir. Üzə bilməmək, dənizə getməmək deyil. Üzə bilməyən üçün də öz normativ ölçülər var, onun daxilində istifadə edə bilər. Yoxsa üzə bilməyən insan 2 metr dərinliyi, 1.75 dərinliyi olan bir yerə gedirsə, təbii ki, onun məsuliyyətsizliyindən irəli gəlir. Xüsusi hava şəraitləri var, onunla bağlayabilirik. Burada da çıxışlar oldu, eşitdik. Deməli, lövhələr vurulur, yazılır, qadağandır, təhlükəlidir. Bunu oxumayıb, əgər insan dənizə gedib girirsə, yəni bu da yenə insanın öz məsuliyyətsizliyinin üzərinə gəlir. Haradasa hər birimiz fərdi olaraq özümüzü tərbiyələndirməliyik, özümüzü hazırlamalıyıq, özümüzə məsuliyyətimiz olmalıdır ki, bu bizim həyatımız üçün təhlükəlidir. Kənardan bəli, dövlət, ictimai birliklər, fövqəladə hallar, dövlət təcili tibbi yardım, indi hamısı qeydiyyatlı olan çimərliklərdə, növbələrdədirlər. Yəni, bunlar öz yerində çox yaxşı. Ancaq ki, onlara da arxain olub, özü o qədər sərbəstlik eləmək lazım deyil. Ehtiyat ücudun yaraşığıdır. Bəli, nə qədər də olsa özün, deməli, özümü qorumalısan. Xilas etmə zamanı, deməli, bir məqam var. Bəli, iki nəfər çimirsə, bunun biri mütləq, əgər batmaq üzrədirsə, reflektoru olaraq ona önlən yaxınlaşıb tutmaq. Bu, biraz təhlükəli bir haldır. Yaxşı olar ki, deməli, batan insana arxa tərəfdən yaxınlaşıb və bir əlini qolunu boynuna sarsan. Bəli, bir əlini isə sərbəst saxlamaq şərti ilə başını bir qədər yuxarıda apara bilərsən. Bu şəkildə. Boğulan zaman həmin insan necə davranmalıdır? Məsələn, adi halda suda olar, çox üzr istəyirəm, adi halda suda olarkən, yəni müəyyən bir hərəkət var ki, sakit vəziyyətdə duranda və yaxud da ki, üzü yuxarı duranda su səni batırmır aşağı. Amma sən əlini qolunu hərəkət elətdirəndə istər-istəmə su da səni çəkir aşağı. Ancaq bu onların özünə nasılı olmur. Yəni, batan insan ki, o təhlükəni hiss edir, artıq o batır, mütləq onda sinir sistemində oyanıqlıq baş verir. Təşvişə düşür. Bəli, təşvişə düşür. Yəni, o çox az bir faizdir ki, boğulan insan öz şüuru ilə özünü xilas etməyə doğru gedir. Birinci mərhələ ola bilər, hansı mərhələ, hansı ki su udmuyubdur, asfiksiyası yoxdur. O müəyyən müddət nəfəsini saxlaya bilir orada. Ancaq müəyyən məqamdan sonraki artıq ümidini itirir və sinir sistemində çox güclü oyanma baş verir. Nəticədə insanda həyacan, reflektoru hərəkətlər. Bunu bir dənə klasik hərəkət, yəni əl yuxarıda və çağırır. Əl yuxarıda və çağırır. Qalan, yəni, müəyyən müddətdən sonra, yəni, o müddətdə yaxınlaşıb onu götürürsənsə, kömək eləyirsənsə, bu insanları sahilə çıxarıb sakitləşdirdikdən sonra elə bir tibbi yardıma ehtiyacları olmur. Ancaq həmin etapı keçdiyin artıq müəyyən miqdar su uddun. Onu da qeyd edeyim ki, su udulanda, yəni o birbaşa ciyərlərə gedib tam olaraq oturmur. Yəni, reflektoru sinir, bədən özü-özünü biraz müdafiə eləmək istəyir bu reflektorudur. Traxeya sıxılır və həmin suyu traxeyadan və yuxarı tənəfüs yollarından çox vaxt sorulur. Bu zaman... Sudan çıxardığımız şəxsə, yəni, belə deyək də, boğulur artıq.
son məqamlardı. Bəli, sudan çıxarılmış şəxsdə deməli artıq bu fövqəladə hallar nümayəndəsi onu çıxarıb tibbi briqadaya verir. Bəli, bu zaman ilk növbədə, ilk baxışda sürətli bir şəkildə zərər çəkənin vəziyyəti qiymətləndirilir. Yəni, onda nəbz var ya yox, tənəffüs var ya yox, bir də rəngin göyərməsi. Əgər bu üç faktor, üçü də bir yerdədirsə, xəstənin zərər çəkənin vəziyyəti çox ağırdır. Göyərmə üzdə müşahidə olunur, yoxsa? Bəli, asfiksiya olur, bəli, tam göyərmə olur ağız kənarında və üzdə göyərmə olur, zərər çəkən də huşsuz vəziyyətdə olur. Və çox üzr istəyirəm, ürək nahiyyəsinin üzərində də bəzən olur ki, göyərmə halı baş verir. Bu nədən irəli gəlir? Yox, o ürək qan damar xəstəlikləri zamanı, bəli, belə deyək də, xəstəliyin bir neçə saat sonra özünü göstərən bir haldır. Yəni, belə adi halda ürək nahiyyəsi üzərində əgər travma olmayıbsa, heç bir göyərmə olmalı deyil. Bir 5 il bundan öncə çimərəkdə olarkən mənim özümü rastlaşdığım. Bu, yəqin ki, mən bayaq qeyd elədim, ürək qan damar xəstəlikləri çox narahatçılıq olan insanlarda suya girən zaman miyokard infarktı baş verir. Bəli, onlar boğulma kimi sudan çıxarılır, ancaq ekspertiza onlarda infarktın keçirdiyini bildirir. Həmin anda ürək nahiyyəsində, kürəkdə göy nahiyyə görünə bilər. Mən bir əlavə eləmək istəyirdim. Sizə də söz verəcəm. Deməli, bildirmək istəyirdim ki, bizim xidmətdə fəaliyyət göstərən xilas edicilərə xilas etmə vərdişlərinə yanaşı sırf ilkin yardım vərdişləri də öyrədilir. Sulardan xilas olunmuş vətəndaşa ehtiyac gəldikdə, hətta qayığın içərisində belə ona ilkin yardım göstərilir. Məsələn, ağız boşluğunun təmizlənməsi, müəyyən qədər su udubsa onun boşaldılması, bir növ həkimə qədər ki yardımlar göstərilir və artıq həkim briqadalarına təhvil verilir. Yəni, nəzərə alsaq ki, həmin anlarda hər saniyənin öz hökmü var. Bəli. Yəni, bunun olması təbii ki, təqdirə layiqdir və həkimə qədər ki, proses çox vacibdir. Çox gözəl effekt verir ilkin yardım olaraq. Çünki, məsələn, fövqəladə halların əməkdaşları bunu bəzən suda da çox yaxşı eləyirlər. Əgər onlar iki nəfərdilərsə, bu onlarda çox yaxşı alınır. Yəni, deməli, asfiksiya olmuş zərər çəkəndə belə ağız boşluğu boşalır. Burada protez dişləri varsa çıxarılır, desə bir yad cisim düşübsə o da götürülür. Və belə xəstəni hətta sahilə gətirənə qədər hər 4-6 saniyə müddətində burun tutularaq ağız boşluğuna möhkəm, dərin nəfəs vermə verir. Burada da məqsəd ağciyərlərdə suyun çıxarılmasıdır. İnanın ki, həmin anda nəfəs vermədən sonra zərər çəkənin başını yana çevirib o nəfəsi geri qayıtmasını gözləyəndə o ağzından xeyli miqdar su buraxır. Yəni, bu vaxtı da, sudan çıxarılan vaxtı da, sahilə qədər olan vaxtı da itirmirik burada. Orxan müəllim, müşahidələriniz nə deyir? Adətən suda boğulma hallarına hansı yaş qrupunda daha çox rast gəlinir və səbəbləri nədə görürsünüz? Bəyəx xanım da qeyd elədiyi kimi, əsasən boğulma halları gənc yaşlarından, yəni gənc yaşlara təsadüf eləyir. 15-35 aralığında. Bəli. Çünki orada müxtəlif yarışlar təşkil olunur və ən çox da nəzarətsiz çimərliklərdə gənc yaşlı şəxslər istifadə edirlər. Yəni, nəzarətsiz çimərliklərdən hansı səbəbdən asılı olmayaraq istifadə edilməsi, yəni bu bir mənalı məsuliyyətsizliyidir. Bunu hər birimiz qəbul edirik. Lakin bunun insanların məsuliyyətsizliyi olması ilə bərabər hər hansısa bir nəzarət mexanizmi olmalıdır. Cərimələr, məsəl üçün, tətbiq olunmalıdır. Məsələn, qanunsuz yol nəqliyyatı ilə bağlı cərimələr tətbiq olunur, qanunsuz ovçuluqla bağlı cərimələr tətbiq olunur və yaxud digər fəaliyyət sahələrində bunlar tətbiq olunur. Düşünürəm ki, kifayət qədər maarifləndirici işlər görülüb və görülür. Lakin statistika onu göstərir ki, boğulmaların sayında azalma yoxdur. Yəni, bu deməkdir ki, daha ciddi tədbirlər görməyə ehtiyac var, daha ciddi addımlar atmaq lazımdır və bir də bir məsələni qeyd edeyim. Mən bayaq qeyd elədim, 24 ildir artıq qərar qəbul edilib və eyni qərar artıq hər il mütəmadi olaraq dəniz mövzusu açıldıqda istifadə olunur. Eyni ilə bu məlumat verici lövhələrdən əlavə düşünürəm ki, daha müasir dövrün tələblərinə uyğun maarifləndirici bir video roliklərimi deyim, hər hansısa bir qeyri-hökumət təşkilatları ilə... Sizə yetəri qədər yoxdurmu? Video roliklər sırf boğulma halları ilə bağlı o qədər də mən
rast gelmemişim. Necə ki Azərbaycan televiziyasının efirində əgər baxsanız, gün ərzində ən azı bir dəfə yay mövsümündə göstərilir. Yox, fövqəladə hallar dənizdə, çimərlikdə təhlükəsizlik qaydaları ilə bağlı məlumat verir. Aha. Bu öz yerində. Yəni zaten orada çimərlikdə lövhələrdə də bu əks olunub. Sadəcə insanların diqqətini cəlb edən hər hansısa bir videoroliklərin hazırlanması, məsələn, narkomaniya ilə bağlı belə bu cür videoroliklər daha çox yayılıb, yol hərəkəti qaydalarında məsəl üçün sürət həddinin aşılması ilə bağlı bu cür videoroliklər yayılıb. Mən bir təklif kimi Fövqəladə Hallar Nazirliyinin əməkdaşına belə bir təklif verə bilərdim ki, bu cür olsa daha bəlkə də effekt əldə etmək olar. Eyni halda cərimə mexanizminin tətbiq olunmasına ehtiyac var. Çünki bayaq qeyd elədiyik, kompleks tədbirlərin görülməsinə ehtiyac var. Cərimələr tətbiq oluna bilərmi? Axşam mənim. Ümumiyyətlə, mənim fikrinə aydınlıq gətirim. Bəli. Deməli, yeni qaydalar artıq işlənib, hazırlanıb. Aha. Bu, dəniz kənarı kütləvi istirahat yerlərinin, çimərliklərinin texniki başdan keçirilməsi, qeydiyyatı qaydalarıdır. Bəli. Onlar artıq təsdiq mərhələsindədir. Orada müəyyən məqamlar öz əksini tapıb. O ki, qaldı video roliklərin hazırlanmasına. Nazirlik tərəfindən bu kimi video roliklər tərtib olunub. Məsəl üçün, uşaqları çiməli ərazisində nəzarətsiz buraxmayan kimi, spirtli içki qəbul edib suya girmin. Bu kimi roliklər deməli, hazırlanıb və düşünürəm ki, daha da təkmilləşdiriləcək həmin bu video çarxlar. Aydındır. Araşdırmaq deyil, onun marifləndirmə prosesini aparmaqdır. Çəkilə bilər. İndi televiziyada bir dəfə göstərilə bilər. Amma vətəndaş cəmiyyətinin burada rolu daha geniş olar, çünki o əhalinin içərisindədir. Aydındır. Ona görə ondan istifadə eləmək lazımdır. Rəsmi sosial şəbəkələri vardır. Həmin o şəbəkələrlə mütəmadə olaraq sırf mövsümdə bu roliklər işıqlandırılır. Məsələn, mənim rəsmi səhifəmdə də mən onu mütəmadə olaraq paylaşımları da edirəm. Yəni, bu kimi məlumat verici məqamlar bizdə var. Biz bunu gündəlik olaraq edirik. İradə xanım, vətəndaş cəmiyyətinin rolunu qeyd etdiniz. Necə ola bilər ki, daha artıq, daha qabarıq şəkildə biz görə bilərik vətəndaş cəmiyyətinin rolunu? Yenə deyirəm də, sosial şəbəkədə ola bilər, hamı sosial şəbəkədən ola bilər, istifadə eləməz, daha maraqla da şey. Amma vətəndaş cəmiyyəti bu günləri bütün əhalinin içərisindədir. Bəli. Sosial yönümlü təşkilatlar var, yaxud da bir balaca bu fövqəladə məsələlərlə, deyək ki, elə mən özüm deyək ki, vaxtı ilə almışam təlimi Fövqəladə Hallar üzrə menecment Amerikada. Amma gəldik və bir qrupda var idi, istifadə oluna bilmirik. Yəni, biz o prosesləri də keçmişik və öyrədə bilərdik. O zamandan hələ danışıram, indi yox. Amma vətəndaş cəmiyyətində yetərincə istəyir, tip sahəsində var. İstərsə, deyək ki, o marifləndirici məsələləri necə aparmaq. Yəni, onlar daha çox profesionaldır o işdə. Ona görə yaxşı olardı ki, bax, onlarla işləmək və əhali ilə bilavasitə ünsiyyətdə olan adamlardır. Aynen. Yəni, o daha yaxşı öz nəticəsini əldə edə bilər. Yadə xan, bir məqamaya toxunmağınızı rica edərdim. Bizim sorğumuz zamanı vətəndaşlarımızdan biri qeyd etdi ki, hansısa bir hal, negativ hallar olur. Təbii ki, içkili halda və yaxud da ki, doğru qida qəbul etməyən şəxsə yanındakı vətəndaş deməlidir ki, təhlükəlidir, getmə. Yəni, ictimai qınaq. Bəli, bəli. Bu gün ölkəmizdə qanici sayıla bilərmi, xüsusilə də haqqında bəhs etdiyimiz mövzu ətrafında? Bax, o mövzu çox yaxşı deyirsiniz. Bəli. Yəni, burada ən çox söhbət tək o gedib boğulandan söhbət getmir ki, niyə sən narkotik qəbul edibsən ki, onun ətrafı, bəli, o qınaq məsələsi o qədər ciddi olmalıdır ki, artıq o bir daha bu işi görməsin. Və deyək ki, çimərlikdə olan, indi dövlət qurumundan da olan da, amma eyni zamanda deyək ki, könüllülər dəstəsini təşkil eləmək olar o mövsümdə. Fövqəladə hallarla da ola bilər, deyək ki, tip sahəsində hansı də. Hansı biz ötən ilə görmüş bunu? Yəni, yəni o vaxt belə idi. Bilirsiniz, deyək ki, var idi. Bir layihə var idi, amma o çimərliklə bilirsiniz ki, çox zibilləmə prosesi gedir. Aha. Yəni, aşağıda onu yığmaq var idi. Amma bilavasitə ki, bax, o marifləndirmə işlərini daha güclü orada aparmaq, daha o prosesi yaxşı aparmaq və o qınaq məsələsini orada insanlara deməli, təbliğatını aparmaq. Bax, o mən düşünürəm ki, çox yaxşı olardı. Mən düşünürəm, pilot bir eləmək olar və baxmaq və nəticəsini görmək. Aydındır. Yecanə xanım, çox üzr istəyirəm. Zülfiyyə xanım, bəzən biz nəyin şahidi oluruq? Təbii ki, gündüz saatlarında çimərliyə gedəndə
bir başka mənzərəyə rastlaşırıq. Amma axşam saatlarında gidəndə bambaşqa bir mənzərəyə rastlaşırıq. Qeyd etdi Eyradə xanım, sanitar hijyenik normaların pozulması. Yəni zibil, tullantılar, xüsusilə də indiki mövsümdə su qabları, qarpız qabıqları, düzdür, müəyyən nəzarət var, vətəndaşlara da mütəmadi olaraq məlumat verilir. Amma sizə, sizin məsələyə başqa bir istiqamətdən yanaşmağını istəyirik. Bəlkə də bu bir çox hallarda unudulur, amma unudulmamalıdır. Pandemiya hələ bitməyib. Yəni bu cür hallar pandemik vəziyyətə nə kimi təsir göstərə bilər? Xüsusilə nəzərə alsaq ki, artıq son bir neçə həftədə biz statistik göstəricilərdə yoluxma halında artım müşahidə edirik. Bu qaydalara, sanitar hijyenik normalara əməl edilməzsə çimərliklərdə, bu da epidemioloji vəziyyəti mənfiyə doğru aparan amil kimi dəyərləndirilə bilərmi? Təbii ki, dəyərləndirilə bilər. Ümumiyyətlə, çimərlik mövsümü başlananda ilk öncə deməli, suyun, dənizin, hansı çimərliklər ki, onlar artıq təsdiqlənib ki, yay mövsümü xalqa xidmət eləyəcək. Onların deməli, dəniz suyunda olan mikrobların, bakteriyaların, bioloji mühitin analizi götürülür. Nə qədər yaxşı olsa da dəniz suyunda mütləq parazitlər, bakteriyalar daim var. Onlarsız mümkün deyil. Bəli. O bizim həyatımızın müəyyən bir hissəsidir. O çimərliklər deməli, xalq üçün əhəmiyyətlidir, istifadəyə verilir ki, onların tərkibində həmin bu saprofit və parazit bakteriyaların səviyyəsi, pH-ı belə deyək, eyni səviyyədədir. Yəni, bu çimmək üçün faydalıdır. Ancaq elə yerlər var ki, orada çirklənmə o qədər yüksəkdir ki, pH səviyyəsi çox kəskin dərəcədə fərqlənir. Təbii ki, bu suda çimən insanlar mütləq istər-istəməz o su onun qulağından, burnundan, ağzından daxilə gedir və bizim bədənimizdə olan parazit və saprofit bakteriyaların balansını pozur. Nəticədə siz müşahidə edirsiniz bəlkə deyimdə çoxunuz, mədə bağırsaq pozuntusu xəstəlikləri, bağırsaq dizbakteriyozu, mədə qıcıqlanmaları, kataral anginalar indi hal-hazırda üstünlüyü təşkil edir. Ona görə də temperaturalı xəstələr çoxdur. Bütün bunlar hamısı bəli, bizim öz əməlimizin nəticəsidir ki, biz o antisanitariyanı yaradırıq və sonra ondan da xəstələnirik. Aydındır. Bir də Zülfiyə xanım, hansı növ qidalardan istifadə etmək lazımdır? Ümumiyyətlə, biz siz dənizə gedəndə biz biraz belə deyək də, o yeməyi sevən bir xalqıq. Əgər dənizə gediriksə, mütləq evdəkindən də çox yemək götürürük özümüzdən dənizə. Hətta bir çoxları da dilə gətirir ki, yeməyi çox götürək, onsuz da üzüb, kalori atacaq, bəli, acacaq. Acacaq, gəlib yiyəcək. Yəni, ümumiyyətlə, çox qidalanmaq düzgün bir hal deyil. Bayaq mən qeyd elədim, qeyri-düzgün qidalanma. Qeyri-düzgün qidalanma, yəni çox qidalanma, yağlı qidalanma, sonra belə deyək də, dənizə gedir, mütləq alkoqolla gedir. Yəni, bunlar heç biri olmaz. Hamısı o, yəni ona zərər olan bir şeydir, həyatı üçün təhlükəli olan bir şeydir. Təsəvvürünüzə gətirin ki, bir nəfər, yəni, yüngül bir qida yeyir, yüngül bir şəkildə dənizə gedir, girir. O birisi isə xirtdəyə kimi yeyib, özünü çox ağır hiss edir, deyir, girim suya, özümü yaxşı hiss edeyim. Siz təzadı görürsünüz. Təbii ki, qeyri-üzgün qidalanma o da rol oynayır, faktordur. Axşam mənim, təbii ki, tövsiyələrdir. Müxtəlif vaxtlarda biz müxtəlif qurumlar tərəfindən tövsiyələrin olunduğunu da görmüşük. Burada az öncə əmsöhbətiniz bir maraqlı məqama toxundu. Ötən il çimərlik az saytı fəaliyyət göstərdi, səhv etmirəmsə, yəqin ki, məni xəta etməyə qoymazsınız. Bu il elə bir platforma yaradılıb, virtual platforma ki, vətəndaşlar çimərliklərdə olan vəziyyəti öyrənsinlər və bir də vətəndaşların adətən çaşqınlıq yaşadığı, belə deyək, qərarsız qaldığı məqamlardan biri də bu vaxt məsələsidir. Hansı saatlarda, məsələn, çimərliyə getmək? Təbii ki, bunun tibbi tərəfi də var və biz bilirik ki, müəyyən saatlar var, o saatlarda getməyə, hətta gün vurmalara da gətirib çıxara bilər və o saatlarda suda boğulmaq ehtimalı daha çoxdur. Bu hansı saatlardadır? Ümumiyyətlə, çimərlik az saatinə bağlı məlumat verim ki, bu saat asan xidmət tərəfindən yaradılmışdı. Məqsəd də ondan ibarət idi ki, pandemiya şəraitində sıxlığın qarşısının alınması üçün orada müəyyən say məhdudiyyəti var idi. Və şükür olsun ki, biraz yumuşalmalar olub, artıq düşünürəm ki, bu sayta ehtiyac qalmayıb. O ki, qaldı çimərliklərdən təhlükəsiz istirahətə, sırf təhlükəsizlik baxımından səhər saat 9-dan axşam 8-ə dək
təhlükəsiz istirahət saatı hesab edilir. Bəzən bizə suallar olur ki, nəyə görə axşam 8-ə qədər, məsələn, kimsə istəyir 8-dən sonra çimərlikdən istifadə etsin. Bildirirəm ki, hava qaraldıqdan sonra su üzərində quraşdırılmış üzmə nişanlarını görmək mümkün olmur. Eyni zamanda hər hansı bir bədbəxt hadisə baş verərsə, onun axtarış, xilas etmə tədbirlərini aparmaqda çətinliklər yaranır. Və bilirsiniz ki, axtarış, xilas etmə tədbirlərində bəzən su nəqliyyatı vasitələrindən istifadə olunur. Qanunvericiliyə görə də kiçik həcmli gəmilərin günün qaranlıq vaxtı istifadəsi qadağandır. Məhz bu üç amili əsas götürərək vətəndaşlara bildiririk ki, hava qaraldıqdan sonra, 8-dən sonra çimərlikdən istifadə etmək, yəni suya girmək təhlükəlidir. Küləkli havada da həmçinin? Küləkli havada sözsüz. Küləkli havada sözsüz. Burada söhbət gedir, küləyin sürəti saniyədə 10 metr saniyədən artıq olduqda artıq çimərlikdən istifadə etmək qadağandır. Aydındır. Və bir də, Orxan Məhəm, təbii ki, bir məqam var. Yəqin ki, siz də rast gəlməsiniz. Şükürlər olsun, böyük qələbə sayəsində artıq biz jurnalistlər Qarabağımıza, işğaldan azad olunan ərazilərimizə mütəmadi səfərlər edirik. Və yolu qaydanda, təbii ki, müxtəlif ərazilərdən keçirik. Ağcabədi, Beyləqan, Bərdə hissəsindən. Yolun qırağında olan, səhv etməmizə Qarabağ kanalıdır. Və yaxud da ki, süni su hövzələridir. Orada az yaşlı uşaqların cərgə ilə düzülüb, belə deyək, bir təpənin başından suya adladığını görürük. Və yaxud da ki, çayın qarşısını kəsib, oradan özləri süni göl yaradırlar və ona istifadə edirlər. Və bu kimi hallarda hansı fəsadlar ortaya çıxa bilər və bununla bağlı hansı tədbirlərin görülməsini zəruri hesab edirsiniz? Siz ümumiyyətlə, bu kanallarda boğulma halları kifayət qədər rast gəlinir. Xüsusilə də mən qeyd edim, Qarabağ kanalının adını qeyd edim. Yəni, mənim yaşadığım, indiyə də ki, yaşadığım əraziyə daha yaxın olduğu üçün mütəmadi olaraq hər il yay mövsümündə 1, 2, 3, 4, 5, fərq yoxdur, 10, 15 vətəndaşın bu cür hadisələr nəticəsində həyatını itirməsi hallarına rast gəlmişəm, özüm faktik olaraq. Yenə qeyd edirəm, ümumi nəzarət mexanizmi tətbiq olunmalı. Yalnız bu üsulla insanları özlərinə qarşı məsuliyyətsizlikdən azad eləmək olar. Çünki ümumi planda hamı bilir ki, kanalda məsələn çinmək olmaz, kanalaya daxil olmaq olmaz. Yəni, bu çinmək üçün nəzərdə tutulmayıb, ümumiyyətlə çinmək üçün heç uyğun da deyil. Bəyək siz qeyd elədiniz koronavirusla bağlı, amma onu da bilmək lazımdır ki, çimərlikdə, yəni antisanitariya şəraitində, tutaq ki, yoluxucu xəstəliklər koronavirusdan daha kəskindir, həkim də yəqin ki, təsdiqləyər, daha ağırdır. Eyni ilə bu sizin qeyd elədiyiniz kanallarda, orada əsasən yeni yetimlərin çinməsi müşahidə olunur, valideyn nəzarət olmalıdır, maarifləndirilmə aparılmalıdır valideynlər tərəfindən. Həmçinin həmən... Çox təəssüf ki, bir çox hallarda valideyn ilə uşağın əlindən tutub özü aparır, deyir qoy öyrənsin. Bəli, həmçinin çimərliklərdə də valideyn nəzarəti mütləq şəkildə olmalıdır. İndi az yaşlılar üçün xüsusi zonalar ayrılıb, digər yaş qruplarında olanlar üçün xüsusi zonalar ayrılıb, hərəsinin özünə uyğun olaraq dərinlik, hündürlük orada qeyd olunubdur. Lakin kanallarla bağlı, yəni həqiqətən də vəziyyət çox acınacaqlıdır. İndi biz bu televiziya vasitəsi ilə də müraciət edirik, həmən kanalda kanallarda çimən yeni yetmələrə, yeni yetmələrin valideynlərinə hər birinə müraciət edirik ki, yəni öz həyatlarını təhlükəyə atmasınlar, yəni qısa müddətlik istirahət üçün dəyməz bu cür riskə girməyə. Siz yəqin ki, işinizdən dolayı beynəlxalq təcrübəni də araşdırırsınız. Dünya müxtəlif ölkələrində biz bilirik ki, çimərlik mövsümünün daha çox populyar olduğu ölkələr də var. Məsələn, Braziliyadır, digər ölkələrdir. Onlarda da vəziyyət eynidir. Yəni, orada hansı təcrübələr var ki, biz ondan istifadə edə bilərik? Yəni, biz mütəmadə olaraq həm də dəyərləndirmə aparmalıyıq. Çünki dünya dəyişir, trendlər dəyişir, yeni-yeni innovativ həllər ortaya çıxır. Bu baxımdan da, yəni, sizin müşahidələriniz nə deyir? Ümumiyyətlə, istər digər ölkələrdə, istər
yəni həm beynəlxalq təcrübəyə əsaslansaq, boğulma halları hər bir ölkədə qeydə alınır. Yəni biz deyə bilmərik ki, orada bütün bu görülən tədbirlər nəticəsində boğulma halları minimum səviyyədədir. Yox. Yəni hətta müxtəlif... ötən bir statistika oxumuşdum. Azərbaycanda region çərçivəsində biz qiymətləndirsək, ən az boğulma halı məhz ölkəmizdə rast gəlir. Təbii, bu da yəqin ki effektiv tədbirlər nəticəsində. Həm effektiv tədbirlər nəticəsində, həm də Fövqəladə Hallar Nazirliyinin belə deyəndə yüksək səviyyədə çimərliklərə nəzarət eləməsinin nəticəsidir ki, bu cür hallar baş verir. Yəni beynəlxalq təcrübədə də eyni məsələlər, eyni maarifləndirici işlər aparılır, nəzarətçi çimərliklərlə bağlı orada yəni müxtəlif qadağalar qoyulur, müxtəlif ölkələrdə cərimə tətbiq olunur məsələn, nəzarətçi çimərliklərdən istifadə ilə bağlı. İndi inanırıq ki, bizdə də növbəti mərhələlərdə artıq müəllim qeyd elədiyi kimi müəyyən standartlar təsdiq olunacaq. Yəni biləcəyik ki, çimərliklərlə bağlı konkret olaraq müəyyən standartlar var. Yəni o həmin standartların tətbiq olunması ilə bağlı müvafiq icra hakimiyyəti orqanları tərəfindən işlər aparılacaq. Hal-hazırki durumda müəyyən cərimələrin tətbiq olunması ilə bağlı hələ ki heç bir qurumun səlahiyyəti olmadığına görə bununla bağlı o qədər də effektiv addım atmaq olmur. Amma növbəti mərhələlərdə standart tətbiq olunandan sonra inanırıq ki, nəzarətsiz çimərliklərdə də bu cür bədbəxt hadisələr minimuma endiriləcəkdir. İradə xanım, mən qeyd etdiyim ötən gün 17 iyulda səhv etməmsə belə bir hadisə baş verdi Sumqayıtda. Ananın yaşı təvəllüdü 1991-ci il idi. Övlad isə 2015-ci il təvəllüdü idi. Və hər ikisi də suda boğularaq həyatlarını itirmişdilər. Valideynlər, təbii ki, uşaqlarımızın da haqqıdır. Az öncə Orxan bəy də qeyd etdi, uşaqlar üçün də ayrı zonalar yaradılır. Nə gözəl, təqdirə layiqdir. Amma biri var valideynin özü qadağan olunmuş zonalardan istifadə eləyə. Bir də var ki, özü ilə bərabərində o canından bir parçasını da aparır. Bu baxımdan valideynlər nələri bilməlidirlər, onlar hansı nüanslara diqqət etməlidirlər, onlara tövsiyəniz nədir? Bizi hazırda çoxsaylı vətəndaşlarımız izləyir. Onlar arasında əminəm ki, valideynlər də var ki, onların da az yaşlı körpə balaları var, fidanları var. Bəlkə də biz bu çıxışımızla onların hansısa bir yanlış addımını və bu yanlış addım sayəsi nəticəsində ortaya çıxan azı bir belə deyək, hadisənin qarşısını ala bilərik. Birincisi, elə bax, o hadisə ki olub, valideynin özünün görsənir bilməməsi, o təhlükələri o bilsə, bəlkə də hardasa ehtiyatlanardı onu eləmək. İkinci məsələ, bəli, valideynlər indi biraz uşaqlarına da, mən deyim ki, müəyyən sahələr, tək bu sahə deyil, müəyyən sahələrdə də bu laqeydsizlik olur. Deyək ki, uşağını nədənsə qoruya bilər, amma onu etmir. Ona görə əlbəttə bu məsələdə valideynlərə tövsiyəmiz budur ki, belə məsələlərə ciddi. Çünki bu elə-belə deyil ki, getdi, nə isə yıxıldı, qalxdı ayağa. Hə. Bu artıq insan həyatının bir dəfəli sonu deməkdir. Ona görə gözlədə valideynlər elə gəncləri də gedirlər, bilirsiniz, bəzən deyirlər, hə, bir dəstə uşaqlar getdilər, gedir bir bədbəxt hadisə olur. Çox maraqlı bir məqama toxundunuz. Xüsusilə də gənclər arasında bir-biri ilə yarış da rast gəlir. Mərc edirlər, bəli, qeyd etdi Orxan bəy. Yəqin ki, Fövqəladə Hallar Nazirliyinin nümayəndələri də bu cür hallara rastlaşırlar və o zonaları hansı ki, müəyyən bir set çəkilir, müəyyən bir nişanlar qoyulur. O zonalarda keçirlər, bir-birlə yarışırlar, hətta qalib gələndə öyünürlər, amma bilmirlər ki, hadisə baş verəndə əvvəl dediyimiz söz. Bir dəfə baş verir. Bəli, deyəndə ki, bu olmaz. Bəzən elə gənclər var ki, olmaz sözünü elə qəbul edir ki, bu bacaracaq. Amma bu sudur, təbiətdir. Su elə, o sudur, o alovdur, necə deyirlər. Bundan çox ehtiyatlı olmaq lazımdır. Ona görə çəkinsinlər, bilsinlər ki, yalnız işarə olan yerlərdə olmaq olar. Çünki o işarə varsa, deməli, orada fövqəladə hallar da var. Deməli, işarədən sonra bizim üçün təhlükədir. Bəli, olmaz. Bu dövrlərdə artıq verilişimizin sonuna doğru yaxınlaşırıq. Bu dövrlərdə gün vurmalara da çox rast gəlinir. Bunlarda necə qoruna bilərik və hansı hallarda bu cür baş verə bilər və daha çox kimlərdə müşahidə olunur? Gün vurmalar da bu yay mövsümündə çox aktual mövzudur. Bu haqda deməli müxtəlif kanallarda bizim mövzularımız olub, çıxışlar eləmişik, maarifləndirmə işləri aparmışıq, video roliklər çəkilibdir. Bu arada qeyd edim ki, tədbirin rəsmi saytında da vətəndaşlarımız izləyə bilər. Bəli, bəli, bəli. Çəkilibdir.
İnsanlar uzun müddət günəşli havada, günün altında qalırsa, gün ərzində az maya qəbul edirsə, təbii ki, onlarda gün vurma olacaqdır. Gün vurmadan qorunmaq üçün nə etmək lazımdır? Müəyyən saatlar var ki, günün ən isti saatlarıdır. Bacarmaq lazımdır. Çox bayırda olmasınlar, günəşin altında olmasınlar. Çox qapalı, yəni tünd rəngli yox, açıq rəngli paltarlar geysinlər. Açıq rəngli paltarlar günəş şüasını geri qaytarma, əksilətdirmə xüsusiyyəti var. Bildiyimiz kimi tünd rəngli paltarlarsa uduma xüsusiyyəti var. Ona görə paltar seçiminə diqqət eləməlidirlər. Bu şəkildə özlərini qoruya bilərlər. Bir də bol maya qəbul eləmək. Əgər indi küçədə, yolda, evdə gün vurma ilə rastlaşdılarsa da, yenə də təsadüfi insanlar kömək eləyirlər. Hər kəs bilməlidir bu qaydaları. İnsanı kölgəyə çəkmək, yaxasını açmaq, üzünə su vurmaq. Əgər görsə ki, alınmır, eyb yox, onun köynəyini çıxartsın, istatsın, geyindisin. Axır ki, o bədən temperaturunun stabilləşməsinə doğru əlindən nə gəlir, eləyə bilər. Bol mayı versin, bu şəkildə qorunmaq olar. Aydındır. Və bir də sizə son sualım. Bəzən boğulma hallarını yaradan səbəblər sırasında bu qıc olmalar da, ayaqda qıc olmalar da səbəb ola bilir. Bəli, suda. O zaman nə etməlidir həmin vətəndaş? Su durğalar bilirsiniz, müxtəlif səbəblərdən ola bilər. Su durğalar ola bilər ki, orqanizmdə mineral balans pozuntusu var, mineral balans zəifdir, bundan heç çoxunun xəbəri də yoxdur. Natri, kali, kalsi mineralları azdır. Bu, deməli, əzələlərdə epileptik tutmalar verə bilər. Bunu sudurğa deyirik, yəni epileptik sudurğalar verə bilər. Bir də ki, deməli, üzən insanlarda hərəkət nəticəsində yenə həmin balans söhbətinə gəlib çatır. Mineral balans, əzələ keçiriciliyi, hüceyrə daxili və xarici element keçiriciliyi pozulduğuna görə orada sudurğalar ola bilər. Sudurğalar ola bilərində bunu çox yaxşı deyirlər, qıcıqlandırırlar, yəni həmin anı çıxırlar. Sadəcə qıcıqlandırırlar əzələri. Görürsən, möhkəm tuturlar, sıxırlar, iynə batırırlar, bir növ onu pozurlar, çıxırlar. Ancaq mineral balansı nəzərə almaq lazımdır. İnsan orqanizmi tam deyilsə, haradasa özünün o çatmayan hissəsini göstərəcək mütləq. Ancaq adi bir sudurğa, yenə gələk suda boğulmaların üzərinə, sənin ayağın yerə dəyəcək bir səviyyədə deyilsənsə, dərin bir yerdəsənsə, bir sudurğa insan həyatını sonuna gətirib çıxara bilər. Axşam müəllim, sizin əməkdaşlar da bu istiqamətdə marifləndirirlər. Yəni, onlara da bu cür hadisələr zamanı hansı tədbirlərin görülməsi aşılanır? Bəli, xilas etmə vərdişlərinə yanaşı bu, deməli, yardım vərdişləri də onlara öyrədilir. Çünki birbaşa olaraq onlarla kontakta məhz xövqədalarını öyrədilir. Bayaq bir məqama toxunduq bu suda boğulma hadisələrindən bağlı. Ümumiyyətlə, mən deyərdim ki, bizim ölkəmizdə suda boğulma halları ən çox təsadüf edir siz bayaq da qeyd etdiyiniz kanallarda. Yəni, təyinatları müxtəlif məqsədlər üçün inşa olunmuş su kanallarında, su hövzələrində. Məsəl üçün, Samur-Afşeron kanalında. Bildirirəm ki, həmin bu kanalların kənarları beton piltələrlə örtülüb və suyun bu beton piltələrlə təması nəticəsində orada müəyyən bir ot təbəqəsi əmələ gəlir ki, insan ora tək başına düşsə, hətta oradan çıxa da bilmir. Ayağı ilişir, nə qədər çabılasa da. Bəli, bu kimi məqamlar çox təhlükədir. Eyni zamanda bizim, məsələn, götürək Kürt çayını. Kürt çayı bəzi rayonlarımızın, kəndlərimizin, hətta deyərdim, vətəndaşlarımızın həyətinin içərisindən keçir. Yəni, burada valideynlər xüsusi diqqətdə olmalıdırlar, uşaqları nəzarətsiz buraxmamalıdırlar. Dünən baş vermiş hadisəyə gəlincə isə, dünən baş vermiş hadisə olduqca təhlükəli bir ərazidə, siz təsəvvür ediniz, zavod ərazisində müəyyən agregatların soyudulması üçün istifadə olunan yüksək təzikli su nasoslarının işlədiyi bir ərazidə baş vermişdir. Yəni, valideynlər, vətəndaşlar diqqətli olsunlar. Bu kimi ərazilərin hətta təhlükəli olması kənardan baxanda bilinir. Yəni, orada müxtəlif qurğular işləyir. Eyni zamanda vətəndaşlar bəzən kiçik həcmli gəmlərin dayanacağı üçün bazalardan istifadə edirlər. Bu kimi ərazilər olsa təhlükəlidir. Bunlara xüsusi məqam versinlər, diqqət yetirsinlər. Hər birinizə ayrı-aylıqda xüsusi təşəkkürümü bildirirəm. Düzdür, mövzunun müxtəlif istiqamətləri var və hər bir istiqamət də bizim ümumdə məqsədimizə xidmət edir. Nədir? Mümkün qədər daha çox insanı, vətəndaşımızı, canımızdan bir parça olan vətəndaşlarımızı bax bu cür təhlükəli hallardan qoruyaq. Onların öz sağlamlıqlarının keşiyində durmasına bir növ
belə deyək, revaz verək. Çünki hər bir şeyin başlanğıcı məlumatlı olmaqdan irəli gəlir. Düşünürəm ki, müəyyən qədər biz bugün verilişdə müzakirələrimiz nəticəsində buna nail olduq. Bir daha təşəkkürümü bildirəm. Hörmətli tamaşaçılar, çıxışa doğrunu izlədiniz. Sağ olun, salamat qalın, özünüzü qoruyun. Xüsusilə də dənizlərdə, sularda.